Təcili tibbi yardım çağırışlarında vahid pəncərə sistemi tətbiq olunacaq. Bunu Təbbin İctimaiyyətlə Əlaqələr Marketinq Departamentinin rəhbəri Zamira Ədilova deyib. Onun sözlərinə görə, təcili təxirə salınmaz tibbi yardım xidmət keyfiyyətinin artırılmasında təchizatla yanaşı kadr təminatının da artırılması vacibdir. Urbanizasiya yüksək olan ərazilərdə tələbat daha çoxdur. Əlbəttə ki, çatışmazlıqlar var. Aradan qaldırılması üçün çalışırıq. Obyektiv və qeyri-obyektiv səbəblərdən gecikmələr də qeydə alınır. Faktlar aşkarlandıqda ölçü götürülür deyə Zamira Ədilova bildirib təbib rəsmisi hazırda xidmətin optimallaşdırılmasının həyata keçirildiyini deyir.